Danışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Pentagonun rəhbəri Chuck Hagel soyuq müharibə vaxtının proqramlarına bənzər innovasiyalı müdafiə təşəbbüsünün təşkili üzrə planlar barədə bəyanatla çıxış edib. Amerika Birləşmiş Ştatlarının Müdafiə İdarəsi tərəfindən yürüdülən uzun müddətli tədqiqatlar proqramı Amerika ordusunun 3D nəşri, robot texnikası və s. kimi aparıcı texnologiyalara yol açmasını təmin edəcək. Brüsseldə Avropa İttifaqının üzvləri olan ölkələrin xarici işlər nazirləri Ukraynada vəziyyəti və Rusiyaya münasibətdə yeni məhdudiyyət tədbirlərini müzakirə edir. Ehtimala görə nazirlər fərdi sanksiyalar siyahısına yeni adların daxil edilməsi ilə kifayətlənəcəklər. Avropa İttifaqı Şurasının xarici işlər çərçivəli müşavirəsi Avropa diplomasiyasının yeni rəhbəri Federiki Mogherini'nin rəhbərliyi altında keçir. İtaliyanın keçmiş xarici işlər naziri müşavirəyə bir sıra yeniliklər yeritmək qərarına gəlib ki, onlardan biri də tədbir gedişində bir mövzu ətrafında ətraflı müzakirələrin aparılması, digər məsələlər üzrə isə qısa söhbətin təmin edilməsidir. Müvafiq olaraq strateji məsələ kimi Ukraynada vəziyyət diqqət mərkəzində duracaq. Bundan əlavə nazirlər yaxın şərqdə vəziyyəti nizamlama tədbirlərini, Qəza və Yerusəlimdə vəziyyət üzrə yekun qərarı nəzərdən keçirəcək. O cümlədə Qəza sektorunda uzun müddətli barışığa sirayət yollarını müzakirə edəcək. Avropa İttifaqının Ebola ilə mübarizə koordinatoru, humanitar yardım və böhranı idarə üzrə Avrokomissar Christos Stylianides nazirlərə özünün Qərbi Afrikaya səfərinin yekunları barədə məlumat verəcək. Kaspisk şəhərində 1996-cı il noyabr ayının 16-sında törədilmiş terror aktı qurbanlarının xatirəsi yad edilib. O zaman sərhədçi zabit ailələrinin yaşadığı yaşayış evinin partlayışı nəticəsində 106 nəfər dağıntılar altında qalır, həlak olmuş 69 nəfərdən 21 nəfəri uşaqlar idi. Matəm tədbiri sükut dəqiqəsi ilə başlandı, sonra terror aktı qurbanlarının xatirəsini əbədiləşdirən abidə önünə tər çiçək dəstələri düzüldü. Həlak olanların xatirəsini yad etmək məqsədi ilə təşkil edilən müvafiq tədbir bir daha yaraqlara onların respublika sakinlərinin iradəsini qıra bilməyəcəklərini təsdiqləyir. Mədəniyyət Nazirliyindən verilən məlumata əsasən Respublikanın tətbiqi sənət ustalarının əl işlərindən ibarət Dağıstan süveniri sərgisi Samarodki Respublika sərgi layihəsi çərçivəsində noyabr ayının 18-dən 25-nədək Rəsul Həmzətov adına Milli Kitabxana binasında nümayiş etdiriləcək. Dağıstan süveniri Respublika sərgisində Respublikanın müxtəlif rayon və şəhərlərindən gildən, ağacdan hazırlanmış əşyalar, milli geyimlərdən kuklalar, ev üçün bəzək əşyaları, silah, zərgərlik əşyaları, qaytaq tikməsi, bədii toxuculuq, xalçaçılıq nümunələri nümayiş etdirilir. Hal-hazırda Respublika rəhbərinin tapşırığı ilə munisipal qurumlarda açılmış Rusiya xalqlarının ənənəvi mədəniyyət mərkəzlərində necə ki, artıq yaddan çıxarılmış yaradıcılıq növlərinin bərpası, eləcə də yeni məmulatların istehsalında qədim texnologiyalardan istifadə prosesi davam edir. Sərgi Respublikanın munisipal qurumlarının və Rəsul Həmzətov adına Milli Kitabxananın iştirakı ilə Mədəniyyət Nazirliyi və Respublika Xalq Yaradıcılığı Evi tərəfindən Rusiya xalqları mədəniyyətinin çoxşaxəliliyinin qorunub saxlanmasında dövlət mədəni siyasəti konfransı çərçivəsində təşkil edilir. Konferans bütün Qafqazın mühüm ticarət, iqtisadi və mədəni mərkəzi Dərbəndin 2000 illiyinin bayram edilməsinə həsr olunan təntənəli tədbirin bir hissəsidir. Bu çərçivədə bir növ ənənəvi mədəniyyət mərkəzlərinin fəaliyyətinə yekun vurulacaq və bir sıra xalq tətbiqi sənətlərinin bərpası barədə Dağıstan ictimaiyyətinə məlumat veriləcək. Konferansın və bu çərçivədə sərginin açılışı noyabr ayının 18-i saat 12:30-a müəyyən edilib. Cari ildə Dağıstan üzümçüləri hər hektardan 86 sentner etibarı ilə 137.400 ton günəş məhsulu toplayıb. Kənd Təsərrüfatı Nazirliyinin məlumatına əsasən son 14 il gedişində Respublika üzüm istehsalının ümumi həcmlərini 2,4 dəfə artırıb.
2000-ci ildə cəmi 58 min ton məhsul toplanmışdı. Cari mövsümdə əldə olunmuş məhsulun 86 min 300 tonu emal etmə müəssisələrinə göndərilib. Səmərəli Aqrosənaye Kompleks İnkişaf Layihəsinin tətbiqi çərçivəsində alkoqollu məhsul istehsalı ilə məşğul iri müəssisələrin cəlbi ilə klaster münasibət bazasında Agra Holdinglərin təşkili yolu ilə Respublikada üzümçülüyün inkişafı üzrə yeni model işlənib. Investor rolunda cəlb olunan Dərbənd Konyak Kombinatı, Dərbənd Köpüklü Şərablar Zavodu, Kizlər Konyak Zavodu, İzbirbaşski Konyak Şərab Zavodu kimi müəssisələr xammal bazasının təşkilinə, yeni üzümlüklərin salınmasına vəsait yeridir. Beləliklə, 2013-cü ildə 119 milyon rubl məbləğli maliyyələşdirmə sayəsində 1842 hektar sahədə yeni üzümlüklər salınıb ki, onun da 1000 hektarından çoxu yuxarıda qeyd olunan investorların hesabına təmin edilib. Siz xəbərlər buraxılışını dinlədiniz.